indiyse... Bizim skripaçlara icra edilir. Bəli, Fantaziya qrupu bizim üçün çox gözəl skripkada ifa səsləndirəcəklər. Buyurun dostlar, söz sizdədir. Alqışlar, təşəkkürlər dostlar, çox istedadlı dostlarımızdır. Buyurun, gəlin siz də bu tərəfə, bizə yaxın gəlin. Təşəkkür edirik dostlar. Sizin də bayramınızı təbrik edirik. Bəli, gəlin, gəlin, yanımıza gəlin. Gəlin, siz də yaxından tanıyaq, sizlə də söhbət edək. Yeni yetməliyə doğru irəliyirsiniz, amma olsun, biz yenə də... Ümumiyyətlə, bizim də bugün bir az bayramımızdır. Böyüməyən hər kəsin bayramıdır bugün. Bəli. Necəsən, adın nədir? Orman. Orman, aa, necə maraqlı adın var. Orman, adını kim qoyub? Atam, yox, atam yox, nənəm. Aha, nənən qoyub. Orman, neçə yaşın var? 11. 11 yaşın var. Harada oxuyursan? Gimnasiyada. İncəzənət gimnasiyasında. Gimnasiyasında oxuyursan və neçə ildə skripka ilə məşğul olursan? 6. 6 ildə, afərin. Və burada digər qızlarımız var. İstərdim səni tanıyaq. Mənim adım Səmradır. Səmra. Səmra Nurin. Sən də 6 ildə məşğul olursan. Eyni sinifdə yəqin ki, təhsil alırsın. Yox, mən 7-ci sinifəm. Musiqidə eyni deyil, amma məktəbdə mən 7-ci, o 6-cı. Aha, nə gəsəl. Balacalar, siz də tanıyaq. Mən Leyla. Neçə müddətdir skripka ilə məşğul olsun? Skripka ifaçılığında ümumiyyətli kimi görüb həvəslənmirsən, yoxsa evdən səni yönləndirdilər? Yox, mən televizorda skripkaçılar görüb oradan həvəslənmişim. Görürsünüz, dəyərli izləyicilər, bizim studiyamıza gələn bəlkə neçə-neçə istedadlı insan, sənətçi, tamaşaçılarda, orada izləyən gənclərdə necə də həvəs yaradıb, maraq yaradıb və onların da bu sənətə gəlməyinə səbəb olub. Təbii ki, siz də tanıyaq. Dönək, zəhmət olmuş, kameralarda görsünüz sizi. Nübarın yanında dayanır. Gəlin bura, gəlin bura, gəlin, gəlin yanına. Aha, biraz belə, biraz belə, sən də belə, gəl bura. Sənin adın? Leyla. Leyla. Əsmər. Nə gözəl? Həcər. Ay, necə gözəl adları var. Leyla, Əsmər, Həcər. Necə gözəldir. Sənin? Yusif. Yusif. Məvahət. Məvahət. Bugün studiyamızda hamının adı çox gözəldir. Tuncay. Tuncay. Tuncay və Orman. Və bizim xanım? Səmra. Səmra. Biz sizə uğurlar dilirik, dostlar.
Geleceğdeki indi bilmirəm kim skripkaç olacaq. İlk dəfə deyə fresh qırsız. Yoxsa yox? Aha, ilk dəfədir. Görürsünüz, bizimlə başladılar. Yaradıcı. Aha. Aha, keçən ildə buradaydınız 1 iyunda, bu ildə. O uşaqlar amma ilk dəfədir. Kim davam etdirmək istəyir gələcəkdə? Kim skripkaçı olmaq istəyir profesional? Ay, maşallah, qızlar həcər. Gələcəkdə bir-birinə rəqib olacaqlar, heç bir-birinin üzlərinə baxmayacaqlar bəlkə də. Mən deyirlər. Nəyə? Deyirəm, rəqib olacaqsınız, deyir, hə. Əsas odur ki, rəqib olsanız da, amma bir yoldaşlığınız, bir xatirəniz var, onu unutmayasınız. Bəli. Var mı buradan davam etdirmək istəyir? Kim olmaq istəyir? Məvahət. Həkim. Həkim, məvahət həkim olmaq istəyir. Görürsünüz. Diplomat. Diplomat olmaq istəyir. Olsun. Amma görsün, bunlarla bərabər həm də incəsənətin bir qolu ilə, musiqi ilə məşğul olmaq necə faydalıdır, necə gözəldir. İnsanların, uşaqların inkişafı üçün çox önəmlidir. Əsra, Əsra, gəl görüm yanıma. Bizim burada şirin şəkər bir Əsra balamız da var. Əsranın...